21. sual. Qafqaz müsəlmanlarına xitab şeirində müəllifin fikirlərinə aid deyil. A variantı. Başqa millətlər inkişaf etdiyi halda müsəlmanlar geridə qalıb. Bu fikri deyir. Qeyrilər etdiyi tərəqqi tam qaldı zillətdə firqəyi İslam. İnsan xəstə olanda birlikli həkim axtarır. Bəli. Bir təbii, bir dana dil o misrada var idi. Millətin dərdinin dərmanı elmdir, bunu da deyir. Axundların sayı az olduğu üçün dini qaydaları bilmirik. Xeyr. Orada əksinə deyir ki, axundların sayı çoxdur. Yəni, onlar azdır deyə biz dini qaydaları bilmirik. Belə bir söhbət yoxdur. Orada cavab D variantı. 22-ci sual. Qafqaz müsəlmanlarının xitab şeirində müəllifin fikirlərinə aid deyil. Hədislərə əməl edə-edə müasir həyatdan uzaqlaşmışıq. Bu yanlış ifadədir. Çünki orada deyir ki, bilmirik biz hədis mənasını. Qanmırıq əhl-i şərf itvasını. Hədislərə əməl edirik deyə müasir həyatdan uzaqlaşmışıq demir. Elm və hikmətdən başımız çıxmır. İnsanın bəzəyi elmdir. Bizdə nadanlıq var deyə çox pərişanlıq üz verir. Xalqın əksəriyyəti avamdır. Bunların hamısı var. Deməli, 22A.